Salam kanalımızın əziz izləyiciləri. Xırdalan şəhərində doğma 3 otaq, sahəsi 107 kvadrat olan mənzilimiz satışa çıxıb. Mənzilimiz Megastorun supermarketin üzbəüz binasında yerləşir. 6 mərtəbənin 1-ci mərtəbəsində. Bura mənzilimizin sanuzelidir. Bura mətbəxidir. Daş binadır, qazlı binadır. Binada tam yaşayış var. Mənzilimizin böyük koridoru var. Bura bir otağıdır. Mənzilimiz yayda sərin olur, qışda isti olur. Bunun sahibi Azərbaycanda olmadığı üçün uşaqlar bu pəncərəni şüşələrini qırıblar. İndi sahibi gəlibdir, evi satır. Birinci otaq. İkinci otağı da üzülü istəyirəm. Burada üçüncü otaqdır. Gördüyünüz kimi pəncərələri uşaqlar sahibsiz olduğu üçün qırıblar. İndi hal-hazırda sahibi gəlib, evi satışa çıxarıb. Mənzilin qiyməti kvadratı 600 manatdan razılaşmaq olar. Qazı, su, işığı, hər bir şey daimidir. Doğma 3 otaq. Balkona bütün otaqlardan xod vardır. Həm mətbəxdən, həm də otaqlardan. Bu da mənzilimizin böyük 2 dənə pəncərəsi. Mənzilimizin yanında məktəb, bağça, supermarketlərdən bazar üstüdür, rahat marketdir. Üst nömrəli məktəbə yaxındır. 199 nömrə avtobus keçirir evin yanından. 28 maya kimi gedir. Mənzilimiz çox gözəl yerdə yerləşir. Maşın park eləməyə əlverişli şəraiti var. Kamera var həyətdə. Sağ olun, kanalıma abunə olub, like düyməsinə vurmayı unutmayın. Sağ olun.